Sentyabrın 13-də saxlanılaraq Binəqədi rayon 6-cı polis bölməsinə aparılan Müsavat Partiyasının fəalı Qarabağa Qayıdış İctimai Birliyinin koordinatoru İlqar Mahmud Binəqədi rayon məhkəməsinin qərarı ilə 300 manat məbləğində cərimə olunaraq sərbəst buraxılıb. Mən şu an maşini ilə semet almağa gedirdim, ikinci materialından, materiallar dükkanından. Xırdalanma yaxın elə bir dükkan var. Orada uşaq saxladı ki, bir su alım, çıxın, gizli saxladı maşını, o gizli su almağa, mən oturmuşdum qabaqda. Bir də gördüm, qəflətən qapı açıldı, üç nəfər mülki girimdə, dumanlı cüssəli olanlar mənim maşından heç nə soruşmadan və dars satmaq istəyirlər. Biraz onların orada güləşdim ki, kimsiniz? Dedilər polisik. Nəsə onu biləndən sonra dedim, bu maşının yəsi çıxsın, qapılar açıqdır, gedərəm. Ona qədər onlarla müqavimə göstərdim, çıxmadım, uşaq çıxandan sonra dedim, gedək. Maşına oturduq, biri sağdan oturdu, biri soldan, mən də ortada, arxada. Qandal vurdular qoluma. Bir də baxdım ki, bu birisi bana biraz şobut rəftar elədi başımı qatmaq üçün. Solda oturan sivilmə, baxdım ki, bir baxmamı açıb zamoku və açdı. Gözüm baxa-baxa narkoz qoyur. Mən qolu qandallar bunlarla güləşməyə məcbur bağlıdım. Nəsəncə polis bölməsiydi? Onlar Binəqədin cinayət axtarış şöbəsinin uşaqları ilə, amma məni gətirdilər 6-cı növrəyə. Binəqədin özünküydü onlar. Əvvəlcə 3-4 idmanızı güclü uşaqlardır, mənim gücüm onlara çatmazdı. Narkotikanı cimdə qoydular, sonra gəldim ki, hal şahidir, operator filan, orkestr hamısı hazırdır. Yəni, bu istifarişdir, nəyəsə çox danışmana dəyməz. İndi sonra medianın, sizlərin dəstəyinlə, yaxud təzyiqinlə demirəm, bunlar da gördülər, sizdə başqa bəkədən kişilər vardı, 300 manat sərməklə buraxdılar. Bu, mən bilirəm ki, mən bu laxsını Qarabağ istədiyimizə görə, bu video müraciətlərimə görə o hərəkətə qədər saxlamışdılar. Amma heç çox onun üstünə gəlinmədi. Çünki elə sanki elə həqiqətən bir narkoman tutublar, narkoman özləri də deyirdi bizi. Amma bir şey vardı ki, hər biri balacadan tutmuş böyüyə söhbət edirdi. Sonra deyirdi ki, valla bilirsən ki, bizlik edirdi. Yəni bu, Azərbaycan reallığıdır. Bu qədər. Eləyəsi görürüm, sadəcə vəziyyət çək. Niyə çək? Vay görsünlər də. Zirəkilə qələmətləri qeydə olunmuş. O qol əks tərəfə fırın. Mən bunun soft belə şeyin tərəfləri görürüm ama. Yo, niyə çək?